Azərbaycan Xalq Cümhuriyyətinin yaradıcısı Məhəmməd Əmin Rəsulzadənin ev müzeyini yaratmaq məqsədi ilə 101 nəfərdən ibarət təşəbbüs qrupu yaradılıb. Onlar Azərbaycanın dövlət başçısına müraciət ünvanlayıblar. Bir respublika ki, özünü Azərbaycan Cümhuriyyətinin varisi elan etmişdir və o respublikanı quran bir insanın, Azərbaycan naminə əməyi keçmiş, milli mücadilə vermiş bir insanın ev muzeyinin olmaması təbii ki, bu çox qeyri-normal bir haldır və çox böyük təəssüf doğuran bir haldır. O baxımdan da Məhəmməd Əmin Rəsulzadənin ev muzeyinin yaradılması mütləq onun yaşadığı evində, mülkündə reallaşmalıdır. Və Bakı şəhərində Rəsulzadə bir neçə ünvanda yaşayıbdır, amma onların biri də vaxtilə həmin yerdə Nizami metro stansiyasının tikilməsi ilə sökülmüşdür. Amma Rəsulzadə mühacirət edənə qədər faktiki olaraq Nizami küçəsi 65 ünvanında yaşamış, fəaliyyət göstərmişdir. Məsələ ondadır ki, bu muzeydə yalnız Rəsulzadənin özü ilə bağlı deyil, eyni zamanda onun əqidədaşları ilə bağlı olan eksponatlar və istiqlal tariximiz ilə bağlı sənət materiallar da orada nümayiş etdiriləcək. Amma nəzərə alsaq ki, hələ indinin özündə belə Türkiyədə, xarici ölkələrdə birbaşa Rəsulzadənin arxivinə daxil olan sənətlər hələ də satılır, hədiyyə edilir müxtəlif Avropa ölkələrində. Deməli, şəxsi kolleksiyalarda da Rəsulzadə ilə bağlı olan xeyli eksponatlar, bunlar kitablardır, məktublardır, açıqçalardır. Onlar var, şəxsi kolleksiyalarda da var, yəni xüsusən də Türkiyədə, belə desək ki, universitetlərdə, ali məktəblərdə bir arxiv fond kimi saxlanılır. Yəni, o muzeyin yaradılacağı halda onun ekspozisiyasını bu eksponatlarla təmin etmək baxımından elə bir xüsusi ciddi narahatlıq keçirməyə dəyməz. Tarixçi həmçinin bildirir ki, Məhəmməd Əmin Rəsulzadənin yaşadığı evin müzeyə çevrilməsi ilə məşğul olan hüquqşünaslar qrupu da yaradılıb. Bununla bağlı işçi qrupun tərkibində xüsusi hüquqşünaslar qrupu var və o məsələlərlə onlar məşğul olurlar. Yəni hələ bu proses gedir. Yəni ayrıca bir rəy hələ formalaşmayıb ki, o məmlak məsələsi nə yerdədir. Məhəmməd Əmin Rəsulzadənin nəvəsi Rəis Rəsulzadə vaxtı ilə belə bir təşəbbüslə Azərbaycan hökumətinə müraciət etdiyini, amma məsələnin açıq qaldığını söylədi. Bunu məndən yox, milli məsələlərlə məşğul olan bilavasitə ona cavab verən insanlar, məmurlardan soruşmaq lazımdır. Nə üçün? Bir neçə müraciətlər olub, hələ ona qabaq. Nə üçün bu məsələ öz həllini tapmayıb və yaxud susturulub da, yəni. Rəsulzadə evi muzey olmayanda yaxşıdır, yoxsa olanda yaxşıdır. Olanda onun nə ziyanı var? Onun o ziyanı var ki, ora gənclər gələcək, baxacaq, öyrənəcək, tarixi dərindən öyrənəcək və özlər üçün məsələn nəticə çıxardacaq. Rəsulzadənin şəxsi əşyalarına gəlincə, Rəis bəy Cümhuriyyət yaradıcısından ancaq bir əşyanın qaldığını dedi. Əşyalara qalanda daxili işlər orqanın şeylərində, nazirliyində, o NKVD deyirlər, müsadirə olunmuş əşyalar var. Siyahı var, komod, mənəvli stol, nə və s. Atam özü ilə, birdən atama icazə vermişdir, özü ilə tar aparsın. O tar 1907-ci ildə. Kisənin tarı da özü ilə aparıb, sürgünləri dolandırıb, eləyib, gətirib, sonra bu yaxında onu konservatoriya təqdimatı geçirdik. Bəs görəsən, illərdir yaradılmayan ev müzeyi problemi indi həllini tapa biləcəkmi? Biz konstitusiyada yazmışıq ki, indiki Azərbaycan Respublikası Azərbaycan Cumhuriyyətinin varisidir, hüquqi və mənəvi varisidir. Ola bilməz ki, biz öz atamızı tanıyaq, amma ona hörmət eləməyək. Ona görə, bəli, mən hesab edirəm ki, indiki şəraitdə ölkədə bir yumşalma var. Biraz ideoloji cəhətdən Rəsulzadəyə qarşı durmaq istəyən qüvvələr var idi. Bunlar hər halda hesab edirik ki, bunların indi sözünün kəsəri yoxdur və onların atdığı yanlış addımlar bu cəmiyyətdə ciddi qıcıq yaradır. Amma Rəsulzadəni tanımaq kimə ziyan gətirir? Onun ev muzeyini yaratmaq kimə ziyan vurur? Yenə də deyirəm, heç kim tarixi şəxsiyyətlərin rolunu azalda bilməz. Bu dünyada, bu ölkənin 20-ci əsr siyasi tarixində hər kəsin öz yeri var.
Rəsulzadə bizim ilk dövlət başçımızdır. Sovet dövründə Azərbaycanı idarə edənlər olub. Bunlar da indi bu və ya başqa formada, yəni bunları kim dana bilir ki, bunlar olmayıb. Ona görə bizim Ramiz Abutalibovun çox yaxşı bir məqaləsi getdi bu yaxınlarda ki, tarix diletantları sevmir. Yəni bu ölçülərlə tarixə yanaşmaq olmaz. Yanaşmaq olmaz. Ona görə biz hesab edirik ki, indiki halda Rəsulzadənin ev muzeyinin yaradılması Azərbaycan cəmiyyətində ziddiyyətlərin, qarşıdurmaların, xüsusən süni şəkildə yaradılmış belə toqquşmaların qarşısına ala bilər. Və xeyrəl insaniyyə. Və xeyrəl insaniyyə.